Bu tarihi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan, Azərbaycan. Ey qəhrəman evladım, şanlı vətəni. Ey qəhrəman evladım, şanlı vətəni. Səndən ötürü can verməyə cümlə hazırım. Səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli mekan. Sen olasan Gülistan, sana her an can kurban, sana bin bir mehebbet, sinemde tutmuş mekan. Namusunu hissetmeyen, bayrağını yükseltmeyen, namusunu hissetmeyen. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.